müəllimlər, əziz abituriyentlər, əziz şagirdlər. Bugünkü dərsimiz Afrikanın daxili suları. Afrikanın daxili suları qeyri-bərabər paylanmışdır. Deməli, çay şəbəkəsinin və yaxud da istər göllərin qeyri-bərabər paylanmasının səbəbi iqlim və relyef amilindən asılıdır. Afrika ərazisinin çayları iki okean hövzəsi və bir də daxili axarsız hövzəyə aiddir. Afrika ərazisinin geoloji quruluşundan asılı olaraq əsasən çayların böyük əksəriyyəti Atlantik okean hövzəsinə aiddir. Afrikanın və eyni zamanda dünyanın ən uzun çayı olan Nil çayı ekvatorial iqlim qurşağında Victoria gölündən, daha dəqiq isə Victoria gölündən tökülən Kagera çayının Rukarara qolundan başlayır və həmin çay Afrikanın mərkəzindən düz şimalına qədər şimal istiqamətdə axır. Deməli, Nil çayı bir sıra xüsusiyyətlərinə görə dünyanın digər çaylarından fərqlənir. Dünyanın ən uzun çayı olmaqla yanaşı yeganə çaydır ki, yerləşdiyi materikin bütün təbii zonlarından axır. Nil, Sudanın paytaxtı Xartum şəhərinin yanında mənbəyini Tana gölündən götürən Mavi Nil qəbul edir və daha sonra isə çay şəbəkəsinin çayın suluğu artır və artıq aşağı axında müəyyən daşqınlar, bol suluq yaranır. Nil səhradan keçsə də qurumur. Bunun əsas səbəbi yuxarı axında, yəni mənbə zonası ekvatorial və subekvatorial iqlim qurşağında yerləşməsidir. Belə bir sual çıxır. Bəs yuxarı axında bu qədər yağıntı çox düşərsə, bəs niyə daşqınlar nisbətən azalır? Bunun əsas səbəbi də orta və aşağı axında çay axınının tənzimlənməsi, yəni üzərində su anbarının olmasıdır. Nil çayı mənsəbində delta var. Elə delta sözü buradan götürülmüşdür. Mənsəbin forması delta tərzini oxşadığına görə də elə delta sözü buradan götürülmüşdür. Və Misirə də Nilin övladı deyirlər. Yəni, əhali və təsərrüfatın böyük əksəriyyəti Nil çayı hövzəsində aiddir. Bir onu qeyd etmək lazımdır ki, Afrika çaylarının ümumiyyətlə, istər Cənubi Amerika olsun, Afrika olsun, Avstraliya olsun, bu çayların əsas qida mənbəyi yağış sularıdır. Yəni, Honduvana çaylarının qida mənbəyi yağış suları üstünlük təşkil edir. Cənubi Amerika və Afrika çaylarının oxşar cəhəti odur ki, həm də hövzələr əsasən tropik işıqlanma qurşağı, yəni ekvatorial, subekvatorial iqlim qurşağında geniş sahədir. Afrikanın ikinci ən uzun çayı və dünyanın ikinci ən bolsuz çayı olan Kongo çayıdır. Kongo çayı ekvatorial zonada və qismən subekvatorial iqlim qurşağında axır. Çayların suyun səviyyəsi sabitdir. Kongo çayı bolsulu çaydır, dünyanın ikinci bolsuludur. Lakin Kongo çayının belə bolsulu olsa da gəmçilikdə bir sıra problemlər yaranır. Bunun əsas səbəbi ərazinin geoloji quruluşundan asılı olaraq astana və şəraitlərin çox olmasıdır. Burada Kongo çayı üzərində Stanley şəlaləsi, Livingstone şəlaləsi. Bu şəlalələrdə Stanley kəşf edib, biri öz adına, biri də onun belə deyək, səyyah olan Livingstone'un şərəfinə adlandırmışdır. Kongo'nun ən böyük qollarına aiddir Ubangi və burada cənub hissəsində isə Kasai qolu aiddir. Kongo özü suvarmada elə istifadə olunmur və estuari yaradır. Sonra Afrikanın əsas digər çaylarına aiddir Niger çayı, Senegal çayı, Volta çayı, cənub hissəsində isə oranj, yəni narıncı çay aiddir. Onu da qeyd etməliyik ki, Kongo çayıdır, Niger çayıdır, Volta çayıdır və Cənubi Amerikada olan Amazon çayı, bunlar 3 yarımkürədə yerləşir. Kongo, şimal, cənub, şərq, Nigerdən Volta, qərb, şərq və şimal yarımkürəsində yerləşir. Afrikanın Hind okeanının ən böyük çayları Zambezi və Limpopo çayıdır. Zambezi çayı hövzəsində savanna və seyri meşə təbii zonlar üstünlük təşkil edir. Limpopo çayı dünyanın digər çayından fərqi ondan ibarətdir ki, cənub tropik xəttini iki dəfə kəsir. Zambezi çayı üzərində dünyanın gözəl şəhərlərindən biri olan Victoria şəlaləsi yerləşir. Zambezi çayının orta və aşağı axını gəmiçilik üçün yararlıdır. Bundan başqa, həm də onu qeyd etmək lazım ki, Zambezi Afrikanın Hind okeana tökülən ən böyük çayıdır. Daxili axarsız hövzə aid olan Şari çayı, Okavango qolu Kubango ilə birlikdə daxili axarsız hövzə aiddir. Gölləri də müxtəlifdir. Afrika gölləri əsasən şərq hissəsində geniş ayrılmışdır. Bunun əsas səbəbi tektonun sonradan tektonun sınma və əyilmə zonasına aiddir. Şimalında
Sahra zonasında Çad Gölü yerleşir. Çad Gölü quru zonada yerleşsə də suyu belə deyək də şirindir. Bunun əsas səbəbi suyun altından, yerin altından daimi şirin su axının daxil olmasıdır. Sonra Afrikanın ən böyük çayı, ən böyük gölü Victoria gölüdür. Victoria gölü tektonik əyilmədə yerləşdiyi üçün dayazdır, enlidir və dərinliyi nisbətən azdır və uzunluğu azdır. Sonra Afrikanın ən uzun sul göllərinə aiddir Tanganyika, Niyasa. Bunlar eyni zamanda dünyanın ən dərin göllər siyasına aiddir. Tanganyika gölü dərinliyinə görə Avrasiya matrikində yerləşən, yəni Rusiya ərazisində yerləşən Baykal gölünə sonra ikinci yerdədir ki, təqribən 1470 metr dərinliyi vardır. Sonra Tanganyika gölü, Niyasa gölü, burada Rudolf gölü, Albert gölü, bunlar tektonik zonada sınmada yerləşən göllərdir. Sınmada yerləşən göllər dərin, ensiz və uzunsu olur. Tanganyika gölü eyni zamanda dünyanın ən uzun şirinsulu gölüdür. Və bunun da uzunluğu təqribən 650 km uzunluğu vardır. Və bu göllərin də təsərrüfat əhəmiyyəti böyükdür. Efiopiya yaylasında yerləşən, bayaq dediyimiz kimi, Mavi Nil mənbəyi götürdüyü Tana gölü də uçqun bərk mənşəli göllərə aiddir.